Akademik Zərifə Əliyeva. Bu unudulmaz insanın, gözəl həkimin və görkəmli alimin işıqlı surəti Eligi adlanan ağ mərmər heykəldə əks olunub. Kimsə bu sənət incisini müdrikliklə mərhəmətin rəmzi kimi qəbul eləyə bilər. Kimsə də onu əbədi işığın mücəssəməsi sayar. Bir çoxları səmindir ki, bu heykəl əslində bütün Azərbaycan qadınlarına, Azərbaycan analarına, Azərbaycan həkimlərinə həsr olunmuş sənət əsəridir. Sözsüz ki, ömrü boyu Zərifə xanımın təbiətinə xas olan ziya, nur və işıq onun mərmər heykəlində də duyulur. Qaranlığı məhv edən, zülmətləri yaran, aləmləri nurlandıran işıq. Onun ən ali amalı bu işığın keşiyində durmaq idi. Heykələ baxanda sadə bir həqiqəti dərk eləyirsən ki, incəsənət təkcə insanın xarici görünüşünü deyil, həm də onun qəlbini, şəxsiyyətinin mahiyyətini və həyata münasibətini özündə əks etdirməyə qadirdir. Yəqin, məhz buna görə Sovet dövrünün görkəmli dövlət xadimi Əziz Əliyevin qızı, dahi siyasətçi Heydər Əliyevin həyat yoldaşı və müstəqil Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin anası Zərifə xanım Əliyeva nəsillərin yaddaşında məhz bu heykəldə olduğu kimi qalacaqdır. Bütün bunlarla yanaşı, heykəl həm də iki unikal şəxsiyyətin bir-birinə münasibətinin də tarixini özündə əks etdirir. aprelin 15-də Zərifə xanım Haqqın dərgahına qovuşandan sonra Heydər Əliyev onun qəbrüstü abidəsinin necə olacağı haqqında düşünməyə başladı. Heykəltaraş Ömər Eldarova müraciət elədi. 1983-cü ildə Heydər Əliyev ikinci dəfə Sosialist Əməyi Qəhrəmanı adına layiq görülən zaman məhz Ömər Eldarov Naxçıvanda Heydər Əliyevin heykəlini ucatmışdı. Gözəl parkda yerləşən heykəldən bir az aralıda Dillər Əzbəri Möhtəşəm Möminə Xatın məqbərəsi durur. Vaxtı ilə bu abidəni böyük sərkərdə və hökümdar Cahan Pəhləvan öz həyat yoldaşının şərəfinə ucatmışdı. O uzaq 1186-cı ildən çox vaxt keçib. Lakin bugünə qədər hər bir Azərbaycanlı məqbərəni təkcə memarlıq incisi kimi yox, böyük məhəbbətin və dərin hörmətin rəmzi olaraq qəbul edir. Möhtəşəm abidənin qurulmasından 8 əsr keçəndən sonra Heydər Əliyev Naxçıvan torpağında başqa bir məqbərə ucatdı. Bu, görkəmli dramaturq və şair Hüseyn Cavidin məqbərəsidir. Sovet totalitarizminin hökmü ilə bir-birindən ayrı düşmüş bir ailənin üzvləri nəhayət ki, burada doğma torpağa tapşırılmışdılar. Heydər Əliyev hələ Sovet vaxtlarında Hüseyn Cavidin cənazəsinin uzaq Sibirdən Bakıya gətirilməsinə nail olmuşdu.
Heydər Əliyev tərəfindən müvafiq qərarlar qəbul edilsə də, onun vətəndən uzaq olduğu illərdə Hüseyn Cavidin məzarı üzərində abidə ucaldılmamışdı. İllər ötdü, siyasi quruluş dəyişdi və artıq suveren Azərbaycan prezidenti kimi Heydər Əliyev vaxtı ilə nəzərdə tutduğu arzu istəklərini gerçəkləşdirə bildi və bugün bu məqbərə Hüseyn Cavid dünyasının rəmzi olaraq xeyirxahlığın və humanizmin təcəssümü kimi qəbul edilir. Lakin bütün bunlar hələ sonra olacaqdı. O uzaq 1985-ci ildə isə Heydər Əliyev Zərifə xanım haqqında yazılanları, həmkarlarının xatirələrini, fotoşəkilləri toplayır və heykəltaraşla birlikdə abidənin müxtəlif variantlarını, eskizlərini müzakirə edir. Kim bilirdi ki, bu heykəlin taleyi Sovetlər İttifaqının siyasi həyatında baş verən tarixi hadisələrlə sıx bağlı olacaqdı. İldırım surəti ilə cəryan edən proseslər Azərbaycanın gələcəyinə, müqəddəratına və hətta Heydər Əliyevin taleyinə belə öz təsirini göstərəcəkdi. Parlaq natiq, gözəl təşkilatçı, unikal siyasi təcrübəyə malik olan Heydər Əliyev sözsüz ki, bir çox sovet meyarlarına uyğun gəlmirdi və siyasi büronun digər üzvlərindən kəskin surətdə fərqlənirdi. Təbii ki, ona açıq siyasi mübarizədə qalib gələ bilməyən nadanlar onun əleyhinə gizli iş aparırdılar. Həmin vaxt Dağlıq Qarabağ münaqişəsi üçün zəmin hazırlayan erməni ideoloqlar Heydər Əliyevi bir nömrəli düşmən elan eləmişdilər. Onlar əmin idilər ki, nə qədər ki bu insan Sovet hökumətinin başında duran şəxsiyyətlərdən biridir, böyük Ermənistanla bağlı xulyaları da baş tutmayacaq. Səbəblər müxtəlif idi. Niyyət isə bir. Bu mənfur məqsədlərinə çatmaq istəyənlərə rəvac verənlər ona nail oldular ki, daha bir dövlət xadimi siyasət aləmindən təcrid olundu. Onun əleyhinə çıxış edən cılız insanlar əmin idilər ki, onun bəxt ulduzu bir daha siyasət aləmində parlamayacaq. Onların ağlına belə gəlmirdi ki, həmin anlarda Heydər Əliyev keçmişi yox, gələcəyi düşünür. Heydər Əliyev siyasətinin mahiyyətini təhlil edən bir sıra politoloqlar qeyd edirlər ki, 1990-cı ilin qanlı yanvar faciəsindən sonra Heydər Əliyev yeni məfkurəli siyasi xadim kimi bir sıra qeyri-adi addımlar atdı. O kommunizmi bir ideologiya kimi ifşa edərək Kommunist Partiyası sıralarından çıxdı və SSR-nin dağılmasının labid olduğunu bəyan elədi. Artıq aydın idi ki, onun taleyi bundan sonra Moskva ilə bağlı olmayacaq və o, təcili Azərbaycana qayıtmalıdır. Əfsuslar olsun ki, Heydər Əliyev doğma yurda nə qədər çox can atsa da, onun yolunda bir o qədər müxtəlif süni maniyələr, əngəllər və çətinliklər törədilirdi. İstər siyasi, istərsə mənəvi təqiblərlə yanaşı, onun fiziki varlığı belə təhlükə altındaydı. Həmən dövrdə cəryan edən mürəkkəb siyasi proseslərdən o süni şəkildə təcrid olunsa da, ölkədəki mövcud durumu gözəl duyan bir insan kimi belə qərara gəlir ki, Moskvada qəbrüstə heykəlin qoyulmasından imtina edəcək. Abidə isə artıq hazır idi və Bakıda heykəltaraş emalatxanasında öz saatını və vaxtını gözləyirdi. Lakin tarixin öz məntiqi, bəzən bizim planları alt-üst edən öz anlaşılmaz daxili qanuna uyğunluqları var. Məhz tarixin və taleyin hökmü belə imiş ki, bütün Azərbaycan xalqı Heydər Əliyevin qayıdışını tələb edəcəkdi. 1993-cü ildə Azərbaycanda hakimiyyətə gələn Heydər Əliyevi ən çox heyrətləndirən, həmişə gür işıq saçan görməyə alışdığı Bakının sanki zülmətə qərq olunmağı idi. Şəhər elə biləsən işıq həsrətində idi. Həmin günlərdə siyasi, iqtisadi və sosial böhran içində çırpınan ölkənin vətəndaşları da bu zülmətdən aydınlığa çıxmağa can atırdılar. Qısa bir müddət ərzində Heydər Əliyev az qala hər kəsə çıxılmaz görünən bir vəziyyətdən qurtuluş yolu göstərdi. Hər bir vətəndaşın niyyət və arzularını konkret siyasi proqrama çevirə bildi. 1994-cü ildə imzalanan Əsrin müqaviləsi tariximizdə ilk dəfə olaraq Azərbaycanın neft resurslarını xalqa xidmət naminə istifadə etməyə yönəltdi
Elə bil, uzun və qaranlıq yolun sonunda işıq parlamağa başlamışdı. Amma o işığa, o nura, o məqsədə hələ çatmaq lazım idi. O ağır günlərdə Heydər Əliyev bir çox qərarlar qəbul edir. Fərman və sərəncamlar imzalayır. Həmin qərarlar içərisində təkcə bir siyasət aləmi ilə bağlı deyildi. Bu, Zərifə xanım Əliyevanın cənazəsinin Moskvadan Bakı şəhərinə köçülməsi haqdaydı. Qərar həyata keçirildi və artıq Bakıda Zərifə xanımın məzarı üzərində abidə qoyulması məsələsi öz həllini tapmalı idi. Bir anlığa hamı elə gəldi ki, çoxdan bəri hazır olan heykəl nəhayət qəbrüstü abidəyə çevriləcək. Lakin Zərifə xanımın məzarı üzərində qoyulmaq üçün mərmərdən olan elegiya bürüncüdə təkrarlandı. Bu, Heydər Əliyevin arzu və istəyi idi. Zərifə xanımın son mənzili onun atası Əziz Əliyevin məzarı yanındadır. Vaxtı ilə Azərbaycan Nazirlər Soveti sədrinin müavini, Xalq Səhiyyə Komissarı və Tibb İnstitutunun rektor olmuş Əziz Əliyevi 1962-ci ildə elə burada, Fəxri Xiyabanda dəfn eləmişdilər. 2003-cü ildə isə Heydər Əliyev də haqq dünyasına qovuşdu. Həmin andan etibarən onun son mənzili və bizim əbədi ziyarət yerimiz məhz Fəxri Xiyaban oldu. Talib elə gətirmişdi ki, həm Zərifə xanım, həm də Heydər Əliyev 1923-cü ildə Naxçıvan diyarında dünyaya göz açmışdılar. Naxçıvan şəhəri ilə Şərur rayonunun Şaxdağdı kəndini cəmi 35 kilometrlik bir məsafə ayırırdı. Məhz burada, Şaxdağdı kəndində 1923-cü il aprelin 28-də Zərifə xanım anadan olur. Bundan 12 gün sonrasa Naxçıvan şəhərində Heydər Əliyev dünyaya gəlir. Bugün həmin yerlərlə bağlı çox şeylər onları xatırladır. Onların sırasında Zərifə xanımın adını daşıyan məktəb və tibb ocaqları var. Lakin əfsuslar olsun ki, nə Şaxdağdıda Zərifə xanımın dünyaya göz açdığı, nə də Naxçıvanda Heydər Əliyevin uşaqlıq illərini keçirdiyi evləri bugün görmək mümkün deyil. 20-ci əsrin əvvəllərində heç kəsin ağlına gəlməzdi ki, illər keçəcək, ermənilərin törətdiyi soyqırımına məruz qalmış bu iki ailə bir-birinə sıx qohumluq telləri ilə bağlanacaq. Əziz Əliyevin ailəsi və Əli Rıza Əliyevin ailəsi. Onlardan biri İrəvandan, digər isə Zəngəzur mahalından Naxçıvan diyarına üz tutmuşdu. Naxçıvanın keçmişi bütövlükdə o qədər əfsaniyə, rəvayətə qanad verib ki, burada tarixlə xalq yaradıcılığı sanki bir-birinə qovuşurdu. Buranı qədim zamanlardan Nuh peyğəmbərin pənah gətirdiyi yer hesab eləyiblər. Əsrlər boyu kimsəsizlərə, köməyə ehtiyacı olanlara qapısını açaraq, onların ən ümdə arzularını gerçəkləşdirən Əsab-ı Kəf kimi möcüzəvi məkan da məhz bu diyardadır. Kimi dindirirsən dindir, tarixçisi də, arxeoloqu da bu yerin insanı heyran edən xüsusiyyətlərindən söhbət açacaqlar. Gəmiqayanın təkrar olunmaz daş rəsmləri sübut edir ki, bura insanların ilk yaşayış məskənlərindəndir. Batabatın, Duzdağın və Şahbuzun misilsiz gözəllikləri, mövcud memarlıq abidələrinin kamilliyi, bir sözlə, burada hər şey insanı heyran edir. Zərifə xanımın atası Əziz Əliyevin Naxçıvana gəlişi 20-ci əsrin əvvəllərində Rus imperiyasında baş vermiş geosiyasi kataklizmlərlə bağlı idi. İrəvan gimnaziyasını qızıl medalla bitirən Əziz Əliyev Petroqradda tibb təhsil almağa başlayır. Lakin oktyabr çevrilişi onun bütün arzularını alt-üst edir. 1918-ci ildə Zaqafqaziya Seymi dağılarkən Azərbaycan Xalq Cumhuriyyəti hökuməti İrəvanı paytaxt kimi ermənilərə güzəşt edir
bəyan edilirdi ki, güya bu nəcib və xeyxah addımları ilə dövrün siyasətçiləri ermənilərin bütün torpaq iddialarına son qoyurlar. Lakin belə olmadı. Qədim İrəvan, Zəngəzur, Göyçə və digər bölgələr erməni silahlı qüvvələrinin ağlasığmaz təqiblərinə məruz qaldı. Bu yerlərin qədim azərbaycanlı əhalisi isə öz tarixi dədəbaba yurdlarını tərk etməyə məcbur oldu. Didərgin düşənlər canlarını götürüb həyat işığı gördükləri yerlərə üz tutdular. Əziz Əliyev Şaxtaxtı kəndində həkim köməkçisi kimi işə düzəlir. Oğlu Tamerlanla qızı Zərifə də elə burada dünyaya göz açır. Sovet hakimiyyətinin qurulması nə qədər fəsadlar törətsə də, bu diyarlara nisbi sakitlik də bəxş etdi. Zərifə xanımın anadan olduğu il Əziz Əliyev təhsilini tamamlamaq qərarına gəlir və ailəsi ilə birgə Bakıya yola düşür. O, tibb institutunu bitirir. Tibb elmləri doktor alimliyi dərəcəsini alır və Respublikada səhiyyə sisteminin təşkili üzrə 20 yaslı proqramlara qoşulur. Onun istedadı, bacarığı və işgüzarlığı qısa müddət ərzində böyük uğurlar qazanmağına və Sovet Azərbaycanının rəhbərliyində məsul vəzifələr tutmağına imkan verir. Təbii ki, atasının və böyük qardaşının həkim olması Zərifə xanımın həyat yolunu və peşəsini müəyyən eləməsinə öz təsirini göstərmişdi. Bu, sözsüz ki, tibb sahəsi idi. İnfeksion xəstəliklər, traxoma və bir sıra digər səbəblərdən körlüğün adi hala çevrildiyi həmin ağır illərdə Zərifə xanım qərara gəlir ki, o göz həkimi olacaq. Artıq tibb institutunu və ordinaturanı bitirdikdən sonra 1948-ci ildə onun Heydər Əliyev ilə ilk görüşü baş verir. Lakin elə həmin il Heydər Əliyevi Leninqrada oxumağa göndərirlər. Bu ilk, amma heç də son sınaq deyildi. Heydər Əliyevin vətənə döndüyü 1951-ci il Əziz Əliyev ailəsi üçün çox ağır il olmuşdu. Ortaya qondarma bəhanələri ataraq Əziz Əliyevi Nazirlər Soveti sədrinin müavini vəzifəsindən azad edirlər. Qısa müddətdən sonra aydın olur ki, məsələ bundan məhdudlaşmır və Bağırovun dəstəsi onu tamamilə məhv etmək niyyətindədir. Aydındır ki, belə bir şəraitdə bütün ailə səksəkə və vahimə içərisində yaşayırdı. Əziz Əliyevə qarşı atılan növbəti cəza addımı ondan ibarət olur ki, onu Elmi Tədqiqat İnstitutunun direktoru vəzifəsindən azad edir və əyalət xəstəxanalarından birinə sıravi həkim işləməyə göndərirlər. Əziz Əliyevin Bakıda keçirilən 100 illik yubileyi zamanı Heydər Əliyev bu hadisələrin canlı şahidi kimi olub keçənləri belə xatırlayırdı. O vaxtki Dövlət Təhlükəsizliyi Naziri General Yemelyanov məni yanına çağırıb bu sözləri dedi. Sən cavan və bacarıqlı işçisən. Leninqradda çox yüksək təhsil alıbsan. Təhsili uğurla başa çatdırıbsan. Sənin gələcəyin var. Ancaq sən Əziz Əliyevin ailəsi ilə bütün əlaqələri kəsməlisən. Yoxsa biz səni işdən çıxarmalı olacağıq. Orqanlarda işlədiyimə və məsələnin nə yerdə olduğunu bildiyimə görə, ondan belə ittihamlar üçün nə kimi əsaslar olduğunu soruşdum. O məni danlayıb dedi, sən hələ cavansan və başa düşmürsən. Yoldaş Mircəfər Bağırov göstəriş verib və biz onu yerinə yetirməliyik. Aradan bir il keçdi. Mənim əlaqələrim qeyri-legal xarakter aldı. Əks halda başqa cür mümkün deyildi. Bir ildən sonra 1953-cü ilin əvvəllərində General Yemelyanov yenidən məni yanına çağırdı və qəti şəkildə xəbərdarlıq elədi. Əgər sən öz əlaqələrini kəsməsən, onda nəzərə al ki, işdən çıxarılacaqsan, həm də nəinki işdən çıxarılacaqsan, eyni zamanda ciddi şəkildə cəzalandırılacaqsan. Artıq o vaxt onda bildim ki, hər şey ona doğru gedir ki, Əziz Əliyevi həbs eləməli, onun ailəsini isə Mircəfər Bağırovun göstərişi ilə burdan sürgün eləməli idilər. Amma Allah kömək elədi. 1953-cü ilin martında Stalin öldü. Həmin ilin yayındasa, Mircəfər Bağırovu əvvəlcə işdən çıxartdılar, sonra da həbs elədilər. Bütün bu müddətdə Əziz Əliyev Sabunçuda həkim işləyirdi və onu öz əvvəlki vəzifəsinə,
Ortopediya və Bərpa Cərrahiyyəsi İnstitutunun direktoru vəzifəsinə yalnız 1954-cü ilin martında qaytardılar. Bundan sonra mən, necə deyərlər, azadlığa çıxdım və 1954-cü ilin noyabrında öz ailə həyatımı qura bildim. Ən yaxın qohumların iştirak etdiyi xudmani toy məclisindən sonra Zərifə xanım bugün Əziz Əliyevin adını daşıyan küçədəki ata evindən yeni ünvana köçdü. Bu, Zərifə xanımın və Heydər Əliyevin ilk mənzili idi. Xoşbəxt mənzilidir və xoşbəxt günləridir. Musiqi sədaları, uşaq səsləri, xoş əhval-ruhiyyə və böyük arzu-istəklərlə dolu olan günlər. Yaxınlıqda 6 nömrəli məktəb yerləşirdi. O məktəb uşaqlar üçün doğma bir ocağa çevrildi. Hətta buradan başqa yerə köçəndən sonra belə onlar yenə həmin məktəbdə oxuyacaqdılar. Deyirlər, bütün xoşbəxt ailələr bir-birinə bənzəyir. Bu xoşbəxt ailə isə başqa ailəyə bənzəmirdi. İlk baxışdan bu adi bir Azərbaycanlı ailəsi idi. Onun qeyri-adiliyi isə bu iki gəncin Sovet cəmiyyətində tutduqları mövqe idi. Böyük ümidlər bəslənən dövlət təhlükəsizlik sistemi əməkdaşı və təqiblərə məruz qalan siyasi xadimin qızı. O dövrün insanları üçün bu uçuruma bənzər bir fərq idi. Lakin ailə qurmaq və ömür boyu bir yerdə olmaq, bu onların seçimi idi. Zamanın sınağından keçmiş seçim. Belə hallarda niyə və nə üçün suallarının necə yersiz olduğu hamıya aydındır. Atalar yaxşı deyib ki, ot kökü üstə bitər. Zərifə xanım da atası Əziz Əliyev kimi cəmiyyətin təbibi olmağa qadir idi. Onun arzu istəkləri o qədər geniş idi. Gənclik illərində ağlına belə gətirməzdi ki, həyatı təkcə ailə və elmlə məhdudlaşacaq. Lakin özünün ömür yolunda rastlaşdığı şəxsiyyətin məhz dahi Heydər Əliyev olduğunu o hamıdan yaxşı və dolğun başa düşürdü. Bu isə onun həyatına da, varlığına da tamamilə yeni bir məna bəxş etmişdi. Məhz Heydər Əliyevin ömürgün yoldaşı kimi o ölkəmizi daha gözəl, daha firavan, daha çiçəklənən görmək arzusunu həyata keçirə bildi. Və biz hamımız yaxşı bilirik ki, Heydər Əliyevin bütün fəaliyyətində Zərifə xanımın varlığından, qəlbinin hərarətindən və şəxsiyyətinin saflığından bir nişanə duyulurdu. Zərifə xanım qeyri-adi bir anaydı, fədakar anaydı. O uşaqları sanki Ulu Tanrı tərəfindən bəxş olunan bir nur payı kimi qəbul edirdi. O insanların yaddaşında uşaqları göz bəbəyi kimi qoruyan və onlara hədsiz hüdudsuz məhəbbəti ilə hamını heyrətə gətirən ana kimi qalacaq. O gözəl alim olaraq elmdə özünə məxsus yol seçdi və böyük uğurlar qazandı. Bununla belə tutduğu yüksək mövqelər və nail olduğu müvəffəqiyyətlər onun sadəliyinə və fədakarlığına zərrə qədər də təsir göstərmədi. Tali elə gətirdi ki, müstəqil Azərbaycanın bugünkü gerçəkliklərini görmək ona nəsib olmadı. Lakin ötən illər ərzində qurulub yaradılan nə varsa, hamısında onun dəsti xətti, onun nəfəsi, onun nuru duyulur. Deyirlər ki, insanın adı ilə şəxsiyyəti arasında dərin, sarsılmaz və tale yüklü bir bağlılıq var. O böyük qadına xas olan zərif işıq indi də uşaqlarının, nəvə nəticələrinin və elə əslində bizim hamımızın yolunu işıqlandırır. Bugün nəhayət İncəsənət Muzeyində bərqərar olan heykəl də həmin işığın əbədi təcəssümüdür.